və Siyasi Elmlər Fakültəsində Region Şanslıq İxtisasında təhsil alıram. İxtisasımı seçməyimin əsas səbəbi qərb ölkələrinə olan marağım, onların tarixi, mədəniyyəti, coğrafiyasını daha dərindən öyrənmək, daha çox biliyə yiyələnməkdir. Qərbi Kasp Universitetini seçməyimin səbəbi isə çox sadədir. Avropa, Amerika, Kanada tarixi, mədəniyyəti, coğrafiyası, beynəlxalq münasibətlər fənləri üzrə ixtisaslaşmış ən yaxşı müəllim professorlar məhz bu universitetdədir. Tələbələrə nəzəri fənlərlə yanaşı 3-4 dil üzrə tam hazırlıq keçirilir. Bu isə regionşünaslıq ixtisasında təhsil alan tələbələr üçün böyük üstünlüyüdür. Regionşünaslıq ixtisasının məzunları tək ölkəmizdə deyil, ölkə kənarında yerləşən səfirliklərdə də ən çox tələb olunanlar siyasındadır. Bir sözlə, xəyalını qurduğunuz ölkə haqqında daha çox biliyə yiyələnmək istəyirsinizsə, gəlin, oxumağa dəyər.